qara dərli hücumçunu qabaqlaya bildi. Muharrem. Muharrem irəliyir, ötürməsini edir. Daha bir uğurlu ötürmə Miçilə. Və sonda 11 metrlik cərimə zərbəsi təyin olunur Sumqayıtın qapısına. Muharrem'in ötürməsi Miçil. Yoxsa Fərhad Vəliyev. Almeydanın zərbəsi 2-0. Richard Almeyda ilə Qarabağ ikinci qolunu vurur. Çox çətin idi, amma cərmə meydancasında bu cür toqquşmalar olur. Penalti təyin olundu. Qarabağ ikinci qolunu vurdu.